О, це хорош, хорош відос буде. Ukrayna ordusunun hərbi hava qüvvələrinin Kherson vilayətində düşmən mövqelərini hədəfə almasının görüntüləri yayılıb. Telegram kanallarında yayılan kadrlarda iki helikopterin işğalçı Rus ordusunun mövqelərinə raket zərbəsi indirdiyi görünür. O, це хорош, хорош відос буде. Vay birerine. Пошёл да. А чего он так близко? Вы, блядь, ещё один, блядь. Зашли красавцы. Чую. Еба. Тикток сейчас видос будет. Я ты съем.